izləyicilər. Deməli belə, sizə maraqlı və yeni bir xəbərim var. Yeni Gəncə kanalımızda yeni bir müsabiqə yaradılıb. Bu müsabiqədə iştirak etmək istəyən şəxslər hər gün saat 18:00-da yayımlanacaq video rolikdə səsləndirilən suala doğru və ən tez cavab verən 3 nəfər final günü müsabiqədə iştirak etməyə haqq qazanacaq. Finalda səsləndirilən suala isə ən tez və doğru cavab verən bir şəxs 2 nəfərlik bilet əldə edəcəkdir. Bu bilet mayın 5-i Gəncə Dövlət Filarmoniyasında keçiriləcək olan Müğənni Damarın konsertinə olan biletdir. Beləliklə, keçirik günün sualına. İkinci sual. Füzulinin bu əsərinin ikinci adı Nişancı Paşaya məktubdur. Təkrar edirəm. Füzulinin bu əsərinin ikinci adı Nişancı Paşaya məktubdur. Uğurlar.